Rusiya-Ukrayna müharibəsi başlayandan Moskva ən güclü hava hücumuna məruz qalıb. Rusiya paytaxtının səmasında 34 dron vurulub. Ukrayna ordusunun hədəfi Moskva ilə kifayətlənməyib. Ümumilikdə Rusiya regionları üzərində Ukraynaya məxsus 70 pilotsuz uçuş aparatı vurulub. Moskva vilayətində dron qalıqlarının düşdüyü bir neçə yaşayış evi və ambarda yanğınlar qeydə alınıb. Nəticədə bir qadın xəsarət alıb. Hücumlarla əlaqədar Şeremetyeva, Domodedova və Vnukovo hava limanları bir neçə saat bağlı qalıb.